Şəhərlər şəhəri Şuşa. Əsrlərdən bəri Qarabağın gözük qaşı olan gözəl Şuşamızın işğalından sonra adını çəkəndə ürəyimizdə kədər, gözlərimizdə yaş, könlümüzdə duman bürüyürdü. 28 ildən çox idi ki, Şuşaya gedən yolları erməni işğalçıları üzümüzə bağlamışdılar. Uzun illər idi ki, Doğma yurdumuzun əsrətini çəkirdik. Şuşa bizim and yerimiz, iman yerimiz idi. And yerini, iman yerini unutmaq məum ola. İnsanlar Qarabağ dərdi ilə, Şuşa dərdi ilə böyüdülər. Dərd böyüdükcə, sanki Şuşa da təsəvvürümüzdə böyüyüb gözəlləşirdi. Şuşa bizim qarsaq bağlamayan sağalmayan yaramız idi. Hər il Şuşanın işğal günlərini ürək ağrısı ilə, göz yaşı ilə qeyd edirdik. Günlərin birində Şuşanın işğaldan azad ediləcəyini, həsrətlər son qoyacağını hamımız intizarla gözləyirdik. Şuşanı azad edəcək qüvvə gündən-günə gücünü artıran Azərbaycan ordusu idi xalq ümidini getdikcə güclətlənən ordusuna askərinə dikmişdi. Qəhrəmanlıq tariximizə böyük hərflərlə yazılmış 2016-cı ilin aprel döyüşləri ordumuzun gücünü, qüdrətini bütün dünyaya göstərdi. Həmin günlərdə böyük strateji əhəmiyyətə malik olan Lələtəpə yüksəkliyi işğalçılardan azad edildi. Cəbrayıl rayonunun Cocuk Mərcanlı kəndinin sakinləri doğma ocaqlarına qayıtdılar. Çocuk Mərcanlıdan başlayan bu yol Şuşada tamamlanmalı idi. Tamamlandı da. Sentyabrın 27-sində başlayan əks-həmli əməliyyatlarda Müzəffər Azərbaycan ordusunun zabit və əsgərləri döyüşlərdə böyük hünər və rəşadət göstərərək düşməni məğlubiyyətə uğradıb. Şəhər və kəndlərimizi bir-birinin ardınca erməni işğalçılarından azad etdirdilər. Vətən müharibəsinin 42-ci günü isə qapımıza daha bir möhtəşəm xəbər döyüdür. Noyabr ayının 8-də müzəffər Azərbaycan ordusu Qarabağın tacı, musiqi beşiyimiz olan qədim və doğma şəhərimizi, gözəldən gözəl Şuşamızı erməni işğalçılarından azad etdi işğaldan azad edilmiş Şuşa dovma sakinlərinə qovuşmuşdu. Bəli, artıq Şuşa şəhəri işğaldan azad edilib. Ali baş komandan müraciətində böyük fəxrlə dedi. Əziz Şuşa, sən azatsan. Əziz Şuşa, biz qayıdmışıq. Əziz Şuşa, biz səni Dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Bu gün bu gözəl şəhərdə hələlik Azərbaycan ordusunun addım səsləri eşidilir. Bir müddət sonra isə Şuşa-ya dönüş başlayacaq. Şuşa azad olunduqdan sonra Prezident İlham Əliyev Şuşa şəhərini Azərbaycan mədəniyyətinin paytaxtı elan etdi. Şuşa şəhəri buna layiqdir. Qonuna qaydırıq Şuşa. Gəlirik səni qoxulamağa, xara bülbül. Dönürük gözəlliyinə tamaşa etməyə, torxana. Qaydırıq suundan içməyə, isə bulağı. Gəlirik üzərində at çatmağa, yarışlar keçirməyə, cıdır düzü.